Bakıda mühafizəsinin bağ evində törətdiyi hadisənin təfərrüatı məlum olub. Oxazın məlumatına görə, mühafizəçi ər və arvada işdən çıxarıldığına görə hücum edib. Şüvəlan qəsəbəsi 525 saylı bağ evində yaşayan əməkdar həkim Arzu Şuşalı və onun həyat yoldaşı Dilara Əhmədova bağlarında işləyən mühafizəçiyə işdən çıxarıldığını bildiriblər. Bu zaman mühafizəçi İlqar Xancanov bağ evinin sahibi Arzu Şuşalıya və həyat yoldaşına bıçaqla xəsarət yetirib. Qadın aldığı xəsarətdən hadisə yerindəcə dünyasını dəyişib. Mühafizəçi törətdiyi hadisənin izini itirmək üçün əri avtomobilə mindirib, qadının da meyitini maşına qoyub. Mərdəkan qəsəbəsi ərazisində xidmətdə olan polislər Range Rover markalı avtomobilin sürücüsünün davranışlarından şübhələniblər. Yol polisi əməkdaşları maşına saxla əmri veriblər, lakin sürücü hərəkəti davam etdirib. Yaradılan süni tıxacın köməkliyi ilə maşını saxlamaq mümkün olub. Avtomobilə yaxınlaşan polis əməkdaşları dəhşətli səhnənin şahidi olublar. Maşında qan içində iki nəfərin olduğu aşkarlanıb. Sürücü dərhal saxlanılıb. Maşında olan qadının öldüyü müəyyən edilib. Ağır vəziyyətdə olan 72 yaşlı Arzu Şuşalı isə ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Faktla əlaqədar Xəzər rayon prokurorluğunda cinayət işi başlanılıb. Araşdırma aparılır.